Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 7 İyul 2022'nin astroloji prognozlarını söyleyeceğim. Bugün çok aktif gündü. Üzerinize düşen bütün öhdəlikləri yerine getirmelisiniz. Yani bir anda o dizi qatlayıb oturma olmaz. Yani o kadar aktif, enerjili ve mənfəətli gündü ki, hatta əksər insanlarda təməli bugün koyulan işler uzun müddət gedəcək ve gəlirli olacaq. Ona görə bugün tənbəlliyə eləməyə lüzum yoxdur. Hava isti olsa da, külək olsa da, yağış olsa da gərək aktiv olasınız. Yağış demişkən o gün dedim, bugün çox isti olacaq, hava sərin oldu, Allah lütf edib. Bir deyir, bəs demişdiniz, hava isti olacaq. O astroloji prognoz deyil, sadəcə havanın istiliyinə görə öz təxəyyülümün məhsuludur. Mən sinoptik deyiləm. Yəni, ümumiyyətlə, yay isti olar. Amma bugün yenə deyirəm, havanın təhərindən asılı olmayaraq aktiv olun. Yəni hansı bir planı nəzərdə tutmuşsunuzsa, təbii ki, xeyirxah planı, mənfəətli planı, ətrafa, özünüzə və Allaha xoş gedən planlardan gedir, fitnəkar plandan getmir. O planları sürətləndirməlisiniz. Çünki çox az günlər olur ki, il ərzində, hətta ay ərzində bəzən 2-3 dəfə belə hal olur ki, həmin gün təməl prinsiplərini möhkəmləndirmək lazım gəlir. Bax, bu gün də ayın 7-si də həmin təqvimlərdən biridir. Bugün həm də Güney Azərbaycanda Babəkin, Böyük Babəkin doğum günü keçirilir. Rəsmi məlumatlarda onun doğum tarixi 1 İyul yazılır. Amma Güney Azərbaycanda 7 İyulda adətən onun doğum günü keçirilir. Mən bir neçə dəfə orada olanda görmüşəm. İndi dəyişiblər, orası bilmirəm. Hər halda Azərbaycan tarixində önəmli rol oynayan, bütün insanları birləşdirən mütəfəkkir bir, böyük bir şəxsiyyət olub, sərkərdə olub Babək Xürrəmi. O barədə də çalışacaq gün ərzində məlumat tapaq sizə verək. O da olmasa ən azı bir Babəkə baxın, Babək filminə baxın. Onun haqqında o qədər qara yaxmalar olub ki, o fars şovinizminin, xüsusən də ərəblərin, o qədər onun adına hədyanlar, əxlaqsız, yarlıqlar yapışdırıblar ki, bəzən bizdə çox təəssüf ki, insanlarımızın özü də düşünür ki, yəqin elə belə olub. Sərkərdə bir milləti başına yığan insan əxlaqsız ola bilməz, şərəfsiz ola bilməz. Filmin özündə də ssenaridə çox dəyişiklik yeriblər, olmayan şeylərdən yazıblar. Necə ki, Anar Dədə Qorqud filminin ssenarisini yazanda orada Alparuzu əclaf kimi verib, Turalı qız kimi verib ki, güya bu döyüşən deyil. Halbuki Tural nə qədər döyüşlərdə, müharibələrdə qəhrəmanlıq göstərib, çox dəyişdirib, yanlış şeylər ora artırıb. Bu da bizim milli mənəvi dəyərlərimizə zərbədən başqa bir şey deyil. Yazıcanlar çox körlüyüb orada. Hər halda bu o qədər yabancı, o qədər yanlış bir şeylər yazıb ki, axı insanlar Dədə Qorqud dastanını bilir, oxuyur, orada o şeylər yoxdur, əksər şeylər yoxdur. Və ona görə də istərdim ki, tariximizi, mənəvi dəyərlərimizi dəqiq öyrənək, bir neçə mənbədən öyrənib, öz fikrimizdə inandığınız insanlardan öyrənin. Allah rəhmət eləsin Babəkə ki, Azərbaycan adını yüksələrə uzatdı və 2 milyondan çox işğalçı ərəbi, İslam yayan deyildi onlar. İşğalçı ərəbi cəhənnəmə vasil edib. Çünki onlar burada ağına bozuna baxmadan, uşaqdan böyüyə həm təcavüz edirdi, həm də öldürürdü. Ona görə də o milli birlik yaratdı. Elə bu ərazidə zaman-zaman belə şeylər olub. Lap qədim dövrlərə gedir Babəkin hərəkatı. Allah rəhmət eləsin və İyulun 7-sinə girişdə dediyimdən əlavə olaraq təbii ki, hər bir zodiak işarəsinin fərdi qaydada proqnozları da var. Onları da sizin nəzərinizə çatdırım. Qoç bürcü. İş barədə düşünməyə dəyməz. Çünki ulduzlar sizə istirahət, əyləncə və səfərlər tövsiyə edir. Qətiyyən kef damaq harama yaraşır deməyin. Həm də dərdindən sevinç deyirlər, əkiz yaranır. Bugün siz, bax, girişdə dediyimin tərsi çıxır sizdə. Yəni, daha çox dincəlişə, enerji yığmağa köklənin. Buğa bürcü. Fəaliyyətlə bağlı müəyyən irəliləyişlərə nail olacağınızdan xəbər verən ulduzlar hər an təmkin göstərməyinizi tələb edir. Çünki hər şeyə birdən-birə nail olmaq mümkün deyil. Əvvəl öyrənirsən, tədqiqat aparsan, sonra yavaş-yavaş belə deyək ki, o nəzərdə tutduğun işə girişirsən. Xərçəng bürcü. Yaxşı olar ki, əsas enerjinizi fəaliyyətə yönəldəsiniz. Hansısa sövdələşmə və maliyyə planları isə perspektivli deyil. Risk etməkdənsə həyatın axarına qoşulmağınız yaxşıdır. Şir bürcü.
Qarşılıqlı münasibətlər zəminində mübahisələriniz gözləndir. Bu istiqamətdə daha çox iş yoldaşlarınız və qonşularınızla bu soyuqluq mümkündür. Ona görə xırdaçılığa meyil eləməyin. Girişdə dediyim fikirlərə bir də qulaq asın və ona müvafiq addımlar atın. Qız bürcü, səhhətlə bağlı problemləriniz bugündən etibarən xeyli qaydasına düşəcək, sakitləşəcək. Bununla da aktivliyiniz artmağa başlayacaq. Saat 15-19 arası, yəni 3-dən 6-7-yə qədər perspektivli danışıqların və digər sürprizlərin iştirakçısı olacaqsınız. Tərəzi bürcü, nə qədər qaynar olsa da bu təqvim öz çalarlarına görə iş dünyanızda böyük dəyişikliklər edə bilər. Odur ki, savab işlərinizin sayını artırmalısınız, qarşıya qoyduğunuz məqsədlərə doğru qətiyyətlə addımlamalısınız. Saat 20-dən sonra, yəni axşam saat 8-dən sonra mütləq evdə olun. Əqrəb bürcü. Əsas işinizi pul məsələləri üzərində qurun. Çünki bütün astroloji göstəricilər yalnız maliyyə cəhətdən, maliyyə istiqamətində uğurlarınızın artacağını bəyan edir. Amma bugün almaq var, vermək yoxdur. Yəni, heç kimə borç verməyin. Oxatan bürcü. Bütün göstəricilər maraqlı insanlarla rastlaşacağınızdan, uğurlu məqamlar yaşayacağınızdan xəbər verir. Fəaliyyətdə və işgüzar sövdələşmələrdə isə hansısa yenilik olmayacaq. Səfərə də çıxmaq bugün təxirə salsanız daha yaxşı olar, çünki qaldığınız yerdə daha çox lazımsınız. Oğlaq bürcü. Qərarlarınızda ədalətlilik prinsiplərinə söykənsəniz, mövcud problemləriniz asanlıqla həll oluna bilər. Bir daha deyirəm, ədalətlilik prinsiplərinə. Heç olmasa, bugün hamı haqqında yaxşı düşünün ki, hər şey müsbətə doğru yönəlsin. Yəni, doğru, belə çıxır ki, siz yalancısınız, amma yəni, bugün üçün söhbət ondan gedir ki, siz heç kimi aldatmayasınız, əmin olmadığınız vədlər verməyəsiniz. Su tökən bürcü. Vəzifəcə sizdən yüksək olan şəxslər haqqında mənfi fikrə gəlməyiniz işlərinizin gedişində qüsurlar yaradır. Naşükür olmayın. Unutmayın ki, həmişə necə deyərlər su axıb, öz çuxurunu tapır. Balıqlar bürcü. Saat 12-17 arası, yəni 12-dən 5-ə qədər qalmaqallı situasiyalara cəlb oluna bilərsiniz. Bu ilk növbədə pulla bağlı ola bilər. Göy qübbəsi əmin olmadığınız işlərə görə vəd verməyinizin əleyhinədir. Dərhal balıqlar biraz inci olur, deyir, bir şey yazırsınız, nə bilim, nə yazırsınız. Məndən olsa hamıya gözəl sözlər yazaram, şeir, qəzəl, nə bilim, qoşma, çıxalı təcinis deyərəm, amma proqnozlar mənim özümün şəxsi proqnozlarım deyil, sadəcə planetar quruluşun, belə deyim, düzümünə əsasən onları sözə çevirib sizə çatdırıram və negativ şeyləri daha çox deyirəm ki, onun qarşısını alasınız. İndi ən azı siz bir gün öncədən biləcəksiniz ki, ayın 7-sində 12-dən 5-ə qədər diqqətli olmaq lazımdır. Bəlkə elə, o demək deyil ki, hamı elə mübahisəyə cəlb olunacaq, amma ümumən belə bir dalğa var. Bəlkə heç adamların arasında olmayacaqsınız, yaxud da elə bir insanların arasında olacaqsınız ki, mübahisəyə heç vaxt orada yer verilmir. Yəni, bunları nəzər alır. Ən azı beyin onunla xəbərdar olanda ona müvafiq olaraq tədbirli şəkildə addımlar atılır. Yəni, bu da yəni, inciməyə əsas vermir. Yəni, bunu həmişə nəzərdə salın. Bu, əslində, sizin xilasınıza, daha az səhv etməyinizə, doğru addımlamağınıza stimul verən bir proqnozdur. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.